Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda əməkdar mədəniyyət işçisi vəfat edib. Bir az oxu azı istinadən xəbər verir ki, bu barədə rəsmi qəzetdə məlumat yerləşdirilib. Qeyd edilib ki, Azərbaycan Elm və Texnika Sənədləri Arxivinin sabiq direktoru əməkdar mədəniyyət işçisi Şahsuvar Həşimov vəfat edib.